Qubada velosiped idmanının şose növündə çoxgünlük ötüşmələr üzrə Azərbaycan çempionatının ikinci mərhələsi keçirildi. Bu mərhələdə qrup ötüşməsində mübarizə aparan idmançılar Asan Xidmət Mərkəzinin qarşısından start götürərək Susay kəndi ərazisində finişə çatdılar. Ümumilikdə 40 velosipedçinin iştirak etdiyi yarışda 2005-2009-cu il təvəllüdlü oğlanlar 50 kilometr, 2010-2011-ci il təvəllüdlü oğlanlar isə 30 kilometr məsafə qət etdilər. İkinci mərhələnin nəticələrinə əsasən 2005-2009-cu il təvəllüdlü oğlanlar arasında Tural İsrafilov hamıdan yaxşı nəticəyə imza ataraq birinci, Turqut Qurbanlı ikinci, Nihat Xudoyev üçüncü yerdə qərarlaşdılar. 2010-2011-ci il təvəllüdlü oğlanların mübarizəsində isə Nihat Xudiyev finiş xəttini birinci keçərək qızıl medal qazandı. Cavid Baxşiyev gümüş, Royal Aslanov isə bürünc medala sahib çıxdılar. Məqsəd təbii ki, bu velosiped idmanının inkişafıdır və bəli, sağlam həyat tərzidir. Ondan sonra ümumiyyətcə cavanları yəni ki, idmana cəlb eləməkdir, yəni ki, normal bir özümüzdən sonra deyək ki, bir nəsil yetişdirək. Daxili İşlər Nazirliyinə minnətdarı bildirirəm ki, Quban rayon şöbənin polisi çox gözəl təhlükəsizliyi bizə təmin eləyir və Səhiyyə Nazirindən, məsəl üçün, bizim daimi bizdən təcili yardım maşınları bizdədir. Təşəkkür edirəm Federasiyanın adından, yəni ki, bizə qəşəng bir imkanlar şərait yaradıblar. Qeyd edək ki, Beynəlxalq Velosipedçilər İttifaqının qaydalarına əsasən təşkil edilən yarışın oktyabrın 7-sində baş tutacağı 3-cü mərhələsində idmançılar fərdi ötüşmə növündə güclərini sınayacaqlar.